Milli Məclisin bugün keçirilən iclasında çıxış edən deputat Tahir Kərimli aviabiletlərin qiymətlərinin çox yüksək olmasına şikayət edib. Unikal xəbər verir ki, deputat region ölkələrlə müqayisədə Azərbaycanda qiymətlərin bir neçə dəfə artıq olduğunu bildirib. Naxçıvana biletlərin qiyməti artdı, yanacağını dövlət verir, hər şeyi dövlət verir. Lakin qiymətlər arta-arta gedir. Kimsə region ölkələrlə müqayisədə qiymətlərin niyə belə yüksək olmasını izah etmir. Bu yaxınlarda mən bir yoldaşla butayla xaricə uçurdum. Bizi yanaşı 30-durmaq üçün 5-6 manat aldılar. Təyyarənin quyruğunda 30-durdular. İndi ər-arvad gedəndə onlar yanaşı 30-durmaq üçün pul alacaqlar. Söz deyəndə deyirlər ki, kommersiyadır. İstəmirsən, başqa şirkətdə uça bilərsən. Haradan uçaq? Qanat çıxarıb qanatla uçaq. Bizim başqa şirkətimiz var. Bu nə bir abırtılıqdır? Gəlir götürmək üçün belə şeylər etmək olmaz. Baxsınlar dünyaya, regiona, xalqın şəraitinə, deyə deputat qeyd edib.